Təhsil və Müdafiə Nazirliklərinin təşkilatçılığı ilə bir qrup jurnalist Tovuz və Qazax rayonlarının Ermənistanla sərhədindəki kəndlərində olub. Jurnalistlər əvvəlcə Tovuz rayonunun Hacalı kəndində milli qəhrəman Rasim Rızayevin adını daşıyan orta məktəbə baş çəkiblər. Məktəb erməni ordusunun mövqeyi ilə olduqca yaxın məsafədə yerləşir. Avqust ayının əvvəllərində cəbhədə atəşkəs pozuntularının aktivləşdiyi vaxt ermənilər məktəbi də atəşə tutublar. Yeni təmir olunmasına baxmayaraq məktəbin divarlarındakı güllə izləri aydın görünür. Həmin vaxt məktəbə atılan iri çaplı güllələr ermənilərin vəhşiliklərinin bariz nümunəsi kimi hələ də məktəbdə saxlanılır. Son 5 ildə hazırda 455 şagirdin təhsil aldığı məktəbin məzunlarından 24-ü ali hərbi məktəb və liseylərə qəbul olunub. Atəşkəsin mütəmadi pozulmasına baxmayaraq təhsil prosesi normal qaydada davam edir. Bu kəndlərdə güllələrin altında bir nəsil böyüyüb. Sərhədyanı bölgə olduğundan burada hərbi hazırlığa xüsusi diqqət yetirilir. Məktəbin hərbi kabineti tədris üçün zəruri olan plakatlar və avadanlıqla təchiz olunub. Məktəblilər burada atıcı silahların təyinatı, hissələri barədə məlumatlandırılır. Çox olur atışma burada, dəhşət olur, gecələr olur, səhərə yaxın olur. Amma ki, belə də örgəşmişik, hər şeyə razıyıq biz. Amma heç vaxtı ermənilərə bu vətənimizi qoyub getmərik. Hər zaman qalib gələn biz olmuşuq, indən sonra da biz olacaq. Tovuza səfəri çərçivəsində jurnalistlərin baş çəkdiyi hərbi hissədə ordumuzun istifadəsində olan silah və texnikalar barədə məlumat verilir. Ən son maraq doğuran silahlar isə milli silahlarımız olan İstiqlal snayperi tüfəngidir. Bu unikal tüfəng vasitəsilə düşmənin uzaq məsafəsindəki atəş nöqtələrini susturmaq mümkündür. Daha sonra jurnalistlər Qazax rayonunun Ermənistanla 3 tərəfdən sərhəd olan Aslanbəyli kənd orta məktəbinə baş çəkiblər. Döyüş mövqeləri ilə yaxın məsafədə yerləşən bu kəndin yol kənarlarında və məktəbin girişindəki mina və partlanmamış sursatlar barədə xəbərdarlıq plakatları əraziyə nabələd olan insanları təhlükələr barədə xəbərdar edir. Məktəbin foyesində məlumat verilir ki, Aslanbəyli kəndinin bitirənlərdən 24 nəfəri Azərbaycan Silahlı Qüvvələri sıralarında zabit və gizir kimi xidmət edir. Məzunlardan 18 nəfəri 90-cı illərdə torpaqlarımızın müdafiəsi zamanı şəhid olub. Məktəbin pəncərələri məşhur İncə dərəsinə baxır. Dərənin digər başında kəndə atəşə tutan erməni mövqeləri yerləşir. Burada da hərbi hazırlıq fənninin tədrisinə xüsusi diqqət yetirilir. Məktəbin çağırışa qədərki hazırlıq fənninin müəllimi deyir ki, burada yuxarı siniflərə hərbi və mülki müdafiə hazırlığı ilə yanaşı, aşağı siniflərdə mina təhlükəsinə dair maarifləndirmə fənni tədris olunur. Buna səbəb, ərazidə döyüş əməliyyatları zamanı çox sayda minanın bastırılmasıdır. Son zamanlar kəndin ərazisində bir neçə mina partlaması hadisəsi baş verib. Məktəbin direktoru Dilqan Məmmədov deyir ki, atəşkəsin pozulması dərsin davamiyyətinə heç bir təsir göstərmir. Bölgədə yaşayanlar artıq bu vəziyyətə öyrəşiblər. Onlar düşmən gülləsindən qorxmadan həyatlarını davam etdirirlər. Sakinlər əmindirlər ki, milli ordumuz düşmənin bütün hücumlarını dəf edəcək.